Doktor haqqını tələb eləyə bilməyən nə qədər insanlar var ki, Bakı Nəqliyyat Agentliyi o insanları burada yalan yerə cərmələyir. Cavadov Səfər özünün Facebook hesabından video paylaşaraq bildirib ki, Bakı Nəqliyyat Agentliyi vətəndaşları tələyə salmaqla məşğuldur. Belə ki, şikayətçi lentə aldığı ərazidə heç bir dayanma durma işarəsinin olmadığını, buna baxmayaraq, yolun qarşı tərəfindəki kameraların avtomobilləri dayanan yerdə çəkərək cərimə yazdığını deyir. Hörmətli dostlar, hər birinizi xoş gördük. Deməli, mən Cavadov Səfər. Keçən bazar günü məni Nəqliyyat Agentliyi, bax həmin bu ərazidə, bax bu durduğum yerdə, indi kameranı çevirirəm, həmin bu yerdə məni çəkiblər. Burada heç bir qadağa olunma işarəsi yoxdur. Sürücülər burada qəsdən Bakı Nəqliyyat Agentliyinin, bax o kamerası tərəfindən tələyə salınır. Baxın, bax gəldik bura, astanovkadır. Astanovkanı keçəndən sonra burada dayanma durmanın qadağa olunması ilə bağlı bir dənə işarə yoxdur. Bax, mən belə deyək də, blogerəm, haqqımı tələb eləyə bilirəm. Gör, haqqını tələb eləyə bilməyən nə qədər insanlar var ki, Bakı Nəqliyyat Agentliyi o insanları burada yalan yerə cərmələyir və insanların qanını sormaqla məşğuldur. Mən aidiyyəti qurumlardan xahiş eləyirəm. Aidiyyəti qurumlardan xahiş eləyirəm. İnsanları bu qədər soymaqla insanları hökumətdən narazı salırsınız. Baxın, insanların cibinə girmək çox, belə deyək də, çox üzrün, çox həyasız bir şeydir. Bakı Nəqliyyat Agentliyi, bax həmin bu ərazidə Qara-Qarayev metrosu istiqamətində insanların cibinə girir, oğurluq eləyir. Bax buna bir dur deyən lazımdır. Zamanında bunun başqa variantın Ziya Məmmədov eləyirdi. Ziya Məmmədovu yola saldılar, getdi. İndi Bakı Nəqliyyat Agentliyi, baxın, bax həmin o kamerayla vasitəsilə insanları, sürücüləri burada tora salır. Baxın, burada qadağa olunmuş işarəni göstərin. Bax burada qadağa olunmuş işarə var mı? Maşın saxla və saxlamama kimi burada hansısa bir işarə varsa deyin biz də bilək. Ay Bakı Nəqliyyat Agentliyi. İnsanlardan yoğurluq eləyirsiniz. Nədir dərdiniz? Bax insanları ölkədən, vətəndaşlıqdan niyə narazı salırsınız? Göstərin də bir yerdə göstərin ki, biz bura qadağa olunmuş bir işarə qoymuşuq. İnsanlar da sizi başa düşsün. Hara qoymuşsunuz? Yoxdur elə bir şey. Yoxdur. Siz sadəcə oğurluq eləməklə məşğulsunuz. İnsanların cibinə girməklə məşğulsunuz. Bu da çox həyasız bir şeydir. Mən burdan Bakı Nəqliyyat Agentliyinin rəhbərliyinə səslənirəm. Gəlin burada bir dənə znak qurun, insanları tora salmayın. Znak qurmaq sizə sərf eləmir. Ona görə sərf eləmir ki, znak qurursunuz. İnsanlar saxlamır, siz də pul oğurlaya bilmirsiniz. Bəli, siz oğurluğu legallaşdırmışsınız, qanunləşdirmişsiniz və reket kimi oğurluq eləyirsiniz. Bu qədər. Burdan özümü tuturam Mais müəllimə, həmin Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbərinə və deyirəm ki, Mais müəllim, gətir öz əlindən bura bir dənə qadağa olunmuş işarə bağla.